Hamıya salam. Bugün sizə dərslərdə marağı və fəallığı artıran aşağı-yuxarı adlı oyun əsaslı interaktiv təlim metodunu təqdim edirəm. Necə oynanılır? Oyun üçün müəllim əvvəlcədən rəqəmlər hazırlayır. Bu rəqəmlər uzunluq, çəki, dərinlik, tarix və digər göstəricilərə aid ola bilər. Dərs zamanı müəllim lövhəyə bir şagird çıxarır və hazırlanmış rəqəm lövhədə duran şagirdə göstərilmir. Yalnız sinifdə əyləşən digər şagirdlərə göstərilir. Daha sonra müəllim lövhədə duran şagirdə sual verir. Məsələn, Everest zirvəsinin yüksəkliyi nə qədərdir? Lövhədə duran şagird təxmini bir rəqəm deyir. Sinifdə əyləşən digər şagirdlər isə həmin şagirdi cavaba yönləndirmək üçün yalnız iki sözdən istifadə edirlər: yuxarı və aşağı sözlərindən. Oyun bütün şagirdlərin iştirakı ilə davam etdirilə bilər. Və hər bir şagird rəqəmi tapdıqdan sonra həmin rəqəm lövhəyə yazılır. Sonda isə müəllim lövhədə yazılan rəqəmlərə qayıdaraq yenidən şagirdlərdən soruşur: bu rəqəmlər nəyi ifadə edirdi? Bu mərhələ məlumatın yadda qalmasını və möhkəmlənməsini təmin edir. Aşağı-yuxarı oyunu şagirdlərin məntiqi düşünmə, diqqət və müqayisə bacarıqlarını inkişaf etdirir və təbii ki, dərsi daha maraqlı edir. Bu metoddan tarix, coğrafiya və riyaziyyat kimi fənlərdən istifadə etmək olar. Diqqətiniz üçün təşəkkür edirəm.